Salam, hər vaxtınız xeyir. Yasamalı rayonu 60 saylı orta məktəbin biologiya müəllimi Səfurə Rəhimova. Balıqlarda qəlsəmələr, cücülərdə traxeyalar, suda qurda yaşayanlarda dəri və ağciyərlər. Bəs insanlarda nə? Düz düşünürsünüz, söhbət tənəffüs orqanlarından gedir. İnsanlarda da ağciyərlər. Lakin havanı ağciyərlərə gətirən uzun bir yol var. Havanın insan orqanizmində keçdiyi yol. Hüceyrələrə oksigen qazını gətirən və onlardan karbon qazını aparan qandır. Qanla atmosfer havası arasında baş verən qazlar mübadiləsi tənəffüs orqanlarında gedir. İnsanın tənəffüs orqanlarına hava aparıcı yollar və ağciyərlər aiddir. Hava aparıcı yollara burun boşluğu, burunudlaq, qırtlaq, nəfəs borusu və bronxlar aiddir. Burun boşluğu hava aparıcı yolların atmosfer havası ilə təmasda olan başlanğıcıdır. İçərisi kirpikciklər, selik ifraz edən vəzilər və qan damarları ilə zəngindir. Burada hava isinir, nəmlənir və bəzi mikroorqanizmlərdən təmizlənir. Burun udlaq burun boşluğu ilə udlaq arasında yerləşir. Hava burun udlaqdan udlağa, oradan da qırtlağa keçir. Qırtlaq bir neçə qığırdaq halqadan təşkil olunub. O, nəfəs borusunun üst tərəfinin genişlənmiş hissəsidir. Nəfəs borusu üst-üstə yığılmış qığırdaq yarım halqalardan ibarətdir. İçərisində kirpikli hüceyrələr var. Orada ifraz olunan selik və kirpiklər havadakı zərərli maddələri tutur. Bronxlar nəfəs borusunun davamı olub, sağ və sol ağciyərin içərisinə daxil olur. Bronxlar bronxiyollara şaxələnir. Bronxiyollar alveollarla, hava qovucuqları ilə sona çatır. Alveollar tək qatlı epitelidən təşkil olunmuşdur. Ağciyərlərdəki qazlar mübadiləsi burada baş verir. Alveollar qan damarları ilə zəngindir. Sayları 700 milyona yaxındır. Yalnız məməlilər üçün xarakterik olan diafraqma, döş boşluğunun alt hissəsini əhatə edən yastı bir əzələdir. Yastı və qabarıq formaya keçməklə döş boşluğunun həcmini dəyişdirir, qabırğarası əzələlərlə birlikdə nəfəs alma və nəfəs vermə prosesində iştirak edir. Qırtlaqla qığırdaq halqaları arasında selikli büküşlər var. Bu, səs telləridir. Səs telləri arasında səs yarığı var. Qırtlaq əzələlərinin boşalıb yığılması nəticəsində səs yarığı genəlib daralır. Danışan və oxuyan zaman səs telləri daraldığı üçün ondan keçən hava səs tellərinin titrəyişinə səbəb olur və beləcə səs yaranır. Səs telləri saniyədə 80-10 min dəfəyə qədər titrəyir. Səs ağız və burun boşluqlarında son şəklini alır. Qadınların səs telləri kişilərlə müqayisədə qısa olduğu üçün onların səsi daha incə və uca olur. Havanın insan orqanizmində keçdiyi yol haqqında nələri öyrəndik? Gəlin, birlikdə təkrarlayaq. Hüceyrələrə oksigen qazını gətirən və onlardan karbon qazını aparan nədir? Qan. Qanla atmosfer havası arasında baş verən qazlar mübadiləsi harada gedir? Tənəffüs orqanlarında. İnsanın tənəffüs orqanlarına nə aiddir? Hava aparıcı yollar və ağciyərlər. Hava aparıcı yolların atmosfer havası ilə təməsdə olan başlanğıcıdır. İçərisi kirpikciklər, selik ifraz edən vəzilər və qan damarları ilə zəngindir. Burada hava isinir, nəmlənir və bəzi mikroorqanizmlərdən təmizlənir. Söhbət nədən gedir? Burun boşluğundan. Nəfəs borusunun üst tərəfinin genişlənmiş hissəsidir. Bu, nədir? Qırtlaq. Üst-üstə yığılmış qığırdaq yarım halqalardan ibarətdir. İçərisində kirpikli hüceyrələr var. Orada ifraz olunan selik və kirpiklər havadakı zərərli maddələri tutur. Bu, nədir? Nəfəs borusu.
Nəfəs borusunun davamı olub, sağ və sol ağciyərin içərisinə daxil olur. Söhbət nədən gedir? Bronxlardan. Ağciyərlərdəki qazlar mübadiləsi harada baş verir? Alveollarda. Təkqatlı epitelidən təşkil olunmuşdur. Qan damarları ilə zəngindir. Sayları 700 milyona yaxındır. Bu, nədir? Ağciyər alveollarıdır. Səs necə yaranır? Danışan və oxuyan zaman səs telləri daraldığı üçün ondan keçən hava səs tellərinin titrəyişinə səbəb olur və səs yaranır. Havanın insan orqanizmində keçdiyi yolu ardıcıl sadalayın. Burun udlaq, qırtlaq, nəfəs borusu, bronxlar. Bugünə bu qədər. Əgər bütün suallara cavab tapdıqsa, çox gözəl. Yox çətinlik çəkdiksə, onda dərsi bir daha yenidən izləyək. Növbəti dərsə dək.